Əfram, salam qardaş. Səni Interdə xoş gördük. Sənə uğurlar arzu edirik Interin heyətində. Bu Interin keçidi barədə necə baş tutdu? Nə deyə bilərsən bu keçid barədə? Çox sağ olun, minnətdar. Interin keçidi mənim məlum səbəblərdən Lənkərandan ayrıldım və iş təklif Interdən gəldi. Ona görə həm çempion olmaq şansı, həm UEFA-ya getmək şansı bu şeylə nəzərə alıb Interə keçdim və sevinirəm buna görə. Bu Interdən karyeranda nə gözləyirsən Interdəki karyeranda? Baxmayaraq ki, müqaviləni az bağlamışam. 6 ay amma baxmayaraq həm kubok şansımız var, həm çempion şansımız var. Ona görə ən azından istəyirəm ki, ikisindən biri olsa mən sevindiriz olar. Xüsusən Interin toplanışları biraz fərqlənir. Bu toplanış haqqında nə deyə bilərsən? Toplanış hər şey qaydasındadır. Yəni öz axarı ilə gedir. Gündə 2 dəfə olmaq şərti ilə məşqlərimiz edir. Səhər-səhər fiziki, axşam toplarla. Hər şey öz qaydasındadır, şükür olsun. İnşallah çempionata hazırlaşırıq var gümüzdən. Əlimizdən gəlinlik ki, çempionata maksimum nəticə qazanaq. Yaxşı, bəs çətin olmadı sənin üçün bu məşqlərə qoşulmaq birdən-birə? Yox, heç bir çətinlik yaratmadı. Çünki bütün uşaqları tanıyıram, baş məşqçi tanıyıram. Onun heç bir çətinlik olmadı. Hər şey qaydasındadır və inşallah çalışırıq ki, yenə dediyim kimi ən azından çünki UEFA-ya çox getmək istəyirik. Ən azından bir kuboku götürmək istəyirik ki, bu ili nailiyyətlə başa vuraq. Çox sağ ol Əfran. Sənə də uğurlar karyeranda, istər Interdə, istər başqa yerdə. Çox sağ ol qardaş. Sağ ol.